Düz bir ay bundan qabaq, Mart ayının 13-də biz teatrdan Adama getmişdik. Tarix yadında ona görə təqdir qalır ki, o gün Adama raketlərdən silah atdılar. Gecə. Teatrdan təxminən bir 30-a qədər aktyor getmişdik. Biz istədik Adamdan qalxaq cəbhə xəttinə, Abdal Gülabıya getdik, oradan da haradakı o keşikçilər var, onların yanına. Gedəndə göstərdilər bizə ki, həmən orada bir nəfər bizi müşahidə edirdi, Adamın xalcaqdasını. Mən dedi ki, vertolyot burada vurulur. O geri göstərdi ki, harada avcımızın hürmətdə oğulları hürmədən. Məzimiz Osman Mirzəyev orada həlak olmuşdu. Biz hiss eləmədən sürücü, bizim teatrın sürücüsü idi, hiss eləmədən avtobusu saxladı. Aktörlər hamısı Osmanı çox gözəl tanıyırlar. Hamısı düşdülər, yandır baxdı və biz İçərimizdən biz ağrı keçirdik. Getdik, qayıdan başladı, heç kəsdə bir söhbət olmadı ki, bir söz açsın, nədənsə söhbət eləsin, o qədər hamısı bir heykəl kimi olmuşdur. Bizim teatrda istəyər cavan aktör, istəyər yaşlısı, mən 30 ildən çox teatrda işləyirəm, bu müddətdə Osman həmişə tez-tez yaradılar. Aktyorlar onu mən bugün bəlkə məndən də artıq istəyirdilər, sevirdilər. Çünki Osman çox hızlı, nəzəri. Xüsusən onunla görüşməyi çox istəyərdi. Yaşar Məli, Siyar Uşaslan. Bazı söhbətləri yaxşı tuturdu. Bir fikirləşirəm ki, bu yaxınlıq Osmanla Ardanda bir teatrı. Biz Osmanla uşaqlıqdan yoldaşı öyrənmişik. Orta məktəbdə oxuyandı. Biz gedərdik pionerlər evinə. Mən Aliyyəmədə Madel Dərneyinə gedərdim. Osman, Siyavuş və bizim bir çox başqa dostlarımız dram dərdiyinə gedərdilər. Belə oldu, yavaş-yavaş mən həmişə bizim deməli, dərsimiz biraz tez tutaraqdı, mən gözləyərdim bu daha ki, bu dərsimlər bir yerə gələk, yavaş-yavaş mənə də çəkdilər ora. Ziyafə daba sıxılır bir tanəsi, nümaz alıyız. Nümaz alıyız. Xüsusən olsun. Həmişə bizim üçün ən maraqlı, mənim üçün şəxsən, ən maraqlı həvəskar aktyor vəfası Osmanlı idi. Və ne üçünsə belə oldu ki, yavaş-yavaş onlar özləri bu sahədə uzaqlaşdılar və mən uzaq olanlar məni yaxınlaşdılar, gətirdilər. Dedim ki, özləri başqa peşə sahibi olmaq üçün mən gedib onların əvəzində ortalığı edim. Mən də yəqin edə ona görə çıxacaq gözləyən bu çəkinliyi çinlərində daşıyıb. Ondan sonra da biz mənim yoluma gəlir ki, kesin olsun olan yollarda qalqınla onun için. Çox balaca bir otağı var idi. Bu otağı da balaca da ama bu otağın yarısı da bu otağı var idi. Bizim en hoş günlerimiz. Biz elə bir halımız həyata ilk baxışımız olmalıdır. Mənim üçün biz dost itirilmək, bir qardaş itirilmək. Əlbəttə bu hədsi dərəcələr ağırdır. Amma mənim keçirdə səbəbə yetinmək ki, Osmanlı bu evdir.
təsəvvür edəmirəm ki, ondan əziz bir adam bu işin olacaq. Və nə qədər onun ailəsi böyük bir ailə üçün böyük bir adam, böyük bir dostdur, qardaşdır, atamı demək nə qədər ağırdır. Əgər mən bir dost kimi, qardaşımı bu ağırlığı hissəliyəmsə, mən hissəliyəm ki, ailə özləri, qardaşım, qızları necə çəkdir. Dağlaşandan sonra mən deyəcəyəm, məşğul ki, bütün dostları, uşaqlı dostları, gənclik dostları hamısı deyəndilər, hamısı eləyir, bir də gördülər. Bu, mənim həyatımda birinci dəfədir ki, mən o dostlarımı, mən ağlayan gördüm. Mən heç vaxt bunları belə vəziyyətdə görmüşdüm. Ama heç əzikmanlı olmazdı. Əlbəttə bu, çox qəribə də olsa, bizim dostların arasında birinci etkimiz var. Yaxşı bir söz var ki, adamdan soruşurlar, qocalıq nədir? Bir qocalıq odur ki, sən dostları bir-bir itirirsən, əvəzində o yaşda özünə qocuna verir. Biz Osmanı bitirməklə biz eləmək ki, neçə ilə, bəlkə də 10-15 ilə qocalıq. Təxminən 55 ildir Osmanın ailəsində atası ilə nasıl idi arkadaşları, sonra da dostları, yoldaşları, ailesi. 13 Aprel'i aziz bir gün şimdi geliyordu. Ayşe bu yüzden başka. Bu yıl son masanın dediği doğrudan da çok ağır. Buna bakmıyorum. Ben istemezdim ki son masanında son kızları da, memeleri de ben bilirim ağırdı, yatan çıkarma mümkündü. Ama böyle bedvin olmadı lazımdı. Çünkü Osman'ın maşallah, ondan sarfası ne üst kızları var. O cür memeleri var. Yani etsin kimi hayat yoldaşı var ki onun tertini göre İnanırım ki Osman sizin arzu ödüğünüz kimi kaydacak. Kaydacak öz nevelerinin gün sağlığında. Kaydacak öz gücelerinin gün sağlığında. Yine bu arada Osman Hoca, Osman Büyük'ün yaşıydı. Önemli olan ki yaşayacak. Onun her hansı bir yerin ki, bak birinci olan nevesi Yeah.